azad ölkədə yaşayırıqsa, bütün qanunlar da azad olmalıdır. Amma mən azadlığa aid bir şey görmürəm. Mayın 15-də Müsəlman Birliyi Hərəkatının həbsdə olan üzvü Abbas Hüseynova, anası Rəhimə Hüseynova və bacısı Fatimə Kələntərova Prezident Administrasiyasının qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Anası deyir ki, heç bir cinayət törətmədiyi halda oğlu 8 ildir həbsdə saxlanılır. Üstəlik mütəmadi olaraq işkəncəyə məruz qalır. İndi Abbasın vəziyyəti çox ağırdır. İndi bu dəqiqədə qarşısındadır. Mənim oğlum Nardalan hesabında haqsız yerə tutulub. İki partiya bırakıblar, 5 nəfəri saxlayıblar. Onlara da azadlıq istəyirəm. Mənim uşağımı türmələri gəzdirirlər. Nə qədər türmələri gəzəcək? Türmə bir dən olar, elə bir yerə gedərəm mən. Mən türmə deyən uşaq axtarıram. Belə şey olur. O türmənin rəisi deyir ki, mənə yuxarıdan göstəriş verirlər, mən də eləyirəm. Yoxsa mən deyir, mənim səninlə nə işim var? Aprelin 27-də bir saylı istintaq təcridxanasının təqdimatı əsasında Nizami rayon məhkəməsi Abbas Hüseynovun 1 il müddətinə Qobustan qapalı həbsxanasına köçürülməsi barədə qərar qəbul edib. Rəhimə Hüseynova bildirib ki, oğlu bir saylı cəza çəkmə müəssisəsinə köçürüldüyü gündən orada cərimə kamerasına salınıb və işkəncəyə məruz qalır. Qollarım mən martın 14-ü görmüşəm, indi görüş yatda görməmişəm, bir də bayramda görüşmüşəm. Burnu sınmışdı əvvəl, mən də şikayət eləmək istəmirdim, dedim əfə düşəcək ona görə. Belə vəziyyət yaramdı. Dedim, oğluma da dedim, sən şikayət eləmə ilə. Oğlum da eləmədi. Prezident administrasiyasının qarşısında etiraz aksiyası keçirmək istəyərkən, Rəhimə Hüseynovanın və qızının qarşısını polislər kəsib. Onlar polis maşınına mindirilərək Prezident administrasiyasının qəbul şöbəsinə aparılıblar. Məsələ ilə bağlı pentensiyar xidmətdən mövqe almaq mümkün olmayıb. Abbas Hüseynov 2015-ci il noyabrın 26-sında Nardaran hadisələri zamanı həbs olunub və 20 il azadlıqdan məhrum edilib. Hüseynov terrorçuluq, qanunsuz silah sursat saxlama və başqa ağır ittihamlarla təqsirləndirilsə də ittihamların heç birini qəbul etmir. Siyasi sifarişlə həbs olunduğunu bildirir.